Bugünkü araşdırmama QHT Agentliyinin Müşahidə Şurasının sədri, millət vəkili Azay Quliyevin Pirşağdakı bağ evi villası ilə davam edirəm. Xəritədə gördüyünüz bağ təkcə evdən ibarət deyil. Burada hər cür şərait yaradılıb. Dənizə yaxın məsafədə tikilən villa kompleksdə Azay müəllim stadion da yaradıb. Buyurun, tanış olun. QHT Şurasına illərdir ayrılan dövlətin milyonları haralara xərclənib? Bu hələ bir faktdır. Görün, bu stadionlardan daha neçə yerlərdə? İstanbulda var. Gərəkli məqamda onları da paylaşacağım. Həm də video çıxışlar. Aydın məsələdir ki, Azay Quliyev millət vəkili maaşı ilə fantastik komforta, mülklərə sahib olması mümkün deyil. Neçə-neçə QHT rəhbərləri, jurnalistlər var ki, evsiz qalıblar. Bunlarda isə bunun artıqlığına bax. Özlərinə stadion da tikirlər. Bu qədər harınlıq və QHT sektoruna düşmən kəsilməyin bir məntiqli cavabı mütləq olmalıdır.